Şuşa ərazisindən keçən Laçın-Xankəndi yolunda təşkil olunan dinc ekoloji aksiya davam edir. Aksiya fəalları plakat qaldırıb. Azərbaycan oyaqdır, sərvətinə dayaqdır. Azərbaycan vahiddir, sərvətinə sahibdir. Ekoloji cinayətə son kimi şuarlar səsləndiriblər. Eyni zamanda iştirakçılar Azərbaycanın ən qədim milli rəqsi olan yallı oynayıblar ki, bu da çox maraqla qarşılanıb. Aksiyaçılar Azərbaycan tərəfinin haqlı tələblərinin yerinə yetirilməsini istəyirlər. Fəallar bildiriblər ki, onların tələbləri Azərbaycan ictimaiyyətinin aqlı narazılığının ifadəsidir və vətəndaş cəmiyyətinin bu mövqeyinə hörmətlə yanaşılmalıdır. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı təşkil olunan aksiya artıq 14 gündür ki, davam edir. Bu arada bugün Şuşadan keçən Xankəndi-Laçın yolunda Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus 3 avtomobilin növbəti dəfə hərəkət etməsindən şərait yaradılıb. Nəqliyyat vasitələri Xankəndidən Laçın istiqamətinə maniyyəsiz şəkildə gediblər. Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus avtomobillərin müşahidə ilə Xankəndidən Ermənistana müalicə üçün 2 xəstə də aparılıb. Komitəyə məxsus daha 3 avtomobilin Laçından Xankəndi istiqamətinə hərəkətinə də şərait yaradılıb. Bundan başqa 2 dəfə Rusiya sülh məramlılarına məxsus təminat avtomobilləri Xankəndi-Laçın yolunda dinc aksiya keçirilən ərazidən maniyyəsiz keçib. Bu bir daha onu göstərir ki, yolda sərbəst hərəkətə heç bir maniyyə yoxdur. Yol humanitar məqsədlər üçün tam olaraq açıqdır.